Müğənni Səidə Sultan və Nura Surinin Show News verilişinə verdiyi Müğənnilər alim deyil ki, xalqa örnək olsun açıqlaması gənc müğənni Şəbnəm Qəhrəmanovanın xoşuna gəlməyib. O, Nura və Səidəyə etiraz edib. Sənətçilərin fikirləri arasında qarşı durma yaranıb. Gəlin, hər üç xanım sənətçinin fikirlərinə diqqət edək. Xahiş edirəm, biz müğənniləri elə hallandırmayın. Biz nə alim deyilik, kiməsə örnək olaq. Nə millət vəkili deyilik. Bizim işimiz əyləndirməkdir. Biz soyuna da bilərik, şov da göstərə bilərik, bu normaldır. Bunu müəllim eləsə anormal olar, amma müğənni üçün normaldır. Bunu müəllim eləsə anormal olar, amma müğənni üçün normaldır. Biz müğənni olaraq biz Azərbaycan milləti üçün örnək ola bilmərik. Bizə örnək bizim anamız, atamızdır. O mənim sadəcə olaraq Azərbaycan, mənim sadəcə mahnımı sevə bilər, mənim klipimi sevə bilər, ya məni sevməyə bilər, bu normaldır da. Amma mən bir örnək olayım, mən örnək niyə oluram ki, mən örnək deyiləm. Bizə yalnız hamımızı, yəni hamımız üçün atamız, anamız da örnək. Elə haqsızlıqlar var ki, göz yummaq olmur. Bax, bu fikirlər sən demə Şəbnəm Qəhrəmanovanın ürəyincə olmayıb. O, hər iki xanımın sənətini özünü çox sevsə də fikirlərinə etiraz edib. Mən o fikirlərinə heç də razı deyiləm. Niyə də örnək olmayaq? Vallahi, müğənnilər gözəl sənətdir, müğənnili. Bu sənət gözəl sənətdir. Bizim sənətimiz çox gözəldir. Niyə də örnək olmayaq? Bizdən sonra gələnlər var ki, bu sənətdə gözəl yerlərdə olmaq istəyir. Elə onlara yaxşı örnək olaq da. Yəni, niyə bu fikirlə heç də razı deyiləm? Bax, Şəbnəm Qəhrəmanova gənc müğənni kimi, ona baxanlara, tamaşaçılara nə kimi örnək ola bilər? Mən duyğumla istəyərəm mən örnək olum, səmimiyyətimlə örnək olum. Qorxmamağı bunu bundan örnək olmaq istəyərəm. Yəni, bu sənət çətin sənətdir. Müğənnilərimiz var ki, elə vurğuluyurlar ki, güya ki, bizim sənətimiz tərbiyəsiz bir sənətdir, xeyr. Bizim sənətimiz çətin sənətdir, keşməkeşli yollar istəyən sənətdir, zəhmət istəyən sənətdir. Ona görə də qorxmamaq, iradə və insanlara qarşı səmimiyyəti itirməmək. Və bundan örnək ola bilərəm.